hara gedirsən? Ana, mən vətənin budar günündə ist evimdə otura bilmərəm. Mən də vətənin keşiyində durmaq üçün döyüşə yollanıram. Axı biz getməsək, analar, bacılar, beşikdə körpələr rahat uyuya bilməz. Mən sənə bir söz demirəm, oğul. Mənim iki doğum. Südüm sənə halal olsun. Gid o mənfur düşmənləri məhv et ki, bir də vətənimə düşmə ayağı dəyməsin. Gəlinlər qara bağlamasın, analar saçını yormasın. Körpələr yetim qalmasın. Get ki, bir də 20 yanvarlar olmasın. Qəstimizə vurdular. Sinəmizdən vurdular. Günahsızı qırdılar. 20 yanvar günü. Geriyə çəkilmədik. Qorxu nədir bilmədik. Şəhid olduq, ölmədik. 20 yanvar günü.